Dostlar, herkese salamlayıram. Herkesin günü xeyirli, uğurlu olsun. Son zamanlarda plus haqqında çox suallar verirlər. İstədim ki, belə bir video yenə çəkeyim. Plusun ehtiyac hissələri və belə deyək, plusun üzərində yaranmış problemlər barəsində, yəni hansı aşubqalar, nə üçündür, bunlar haqqında çəkiliş edeyim. İlk öncə xahiş edirəm hərkəsdən kanalıma abunə olsun, videonu like eləsin. Hər bir şəxsə təşəkkürümü bildirirəm. Demək dostlar, sual verirlər ekranda, yəni belə deyək, şiddə, mind rect nə deməkdir? Mind rect o deməkdir ki, xidmət vaxtıdır, yəni yağın vaxtına bir neçə 100 metr, kilometr qalmış. O yaranır və görsünüz, məndə orada sarı rəngdə yanır. Mind rect yanır. Yəni o deməkdir ki, yağın vaxtıdır. Yağı dəyişiləndən sonra ancaq yağda yanır o. Yəni çoxları deyir, ay filan şeydə yanır, filan şeydə. Ancaq yağın vaxtı dəyişmək lazım olanda o dəyişilir. Yəni o restart olunur. Yenə 5 minindən sonra o yenə işıqlanır, işıq yanır, çölə çıxır da, yəni görsənir ki, yağın vaxtıdır. Sonra sual verirlər ki, üç bucaq hansı hallarda yana bilər? Üç bucaq çox bir hallarda yana bilər. Məsələn, indiki vəziyyətdə bizdə taksidə sürülür. Taksidə sürülən adamlardan mən sizə deyim, bir benzin qutaranda yanır. Yəni benzin safisiyyəmi qutarır, batareyka keçəndə yanır. Maşını sağa sola döndürəndə yanırsa, demək o burada baxırsınız, yağın şəkli yanırsa demək yağı maşının azdır, su şəkli yanırsa demək suyu azdır. Yəni suyun datçıq nə qədər belə bu priuslarda var, çoxları priusları bəyənmir, amma görürsünüz nə qədər gözəl konfigurasiyaları var. Podyoma qalxanda yenə yağı yanırsa demək yağı azdır, podyomdan düşürsə su yanırsa demək suyu azdır. Bu, bunu bildirir və daha çoxlar şeylər var. Məsələn, batareykanın biri xərəb olanda o çıxır üç bucaq, yəni nida üç bucaq olur o şiddə. Sonra batareykanın hansısa birində nəmişliyi olanda, sonra inventorun pompası işləməyəndə, yəni belə deyək də, mən bir təbə Dilavər ustadan soruşdum. Dilavər usta dedi ki, 1500 səbəbdən ola bilsin ki, yanma. 1500 səbəbi, vay vay vay, 1500 səbəb. Yəni yəqin ki, bu kabeldən ola bilər, karopkadan ola bilər, çox şeylərdən ola bilər. Mən bunun haqqında inşallah bir video çəkəcəm. Yenə də demişəm, söz vermişəm hər kəsə. Tez bir zamanda Tural usta, Dilavər ustalarla fərdi söhbətlər olunacaq. Onların görüldüyü işlər barəsində çəkiliş edəcəm. Tural usta Azərbaycanın, yəni bilirsiniz ki, bir nömrəli Prius elektrik ustasıdır. Yəni Dilavər ustada da həmçinin. Yəni bu iki ustanın elektrik işinə mən bələdəm. Yəni mən qohum tanışım da deyil ki, tərifləyim. Amma yaxşı ustadılar. Yəni həqiqətən Allahına baxanda çox gözəl ustadılar. Sonra sual verirlər ki, H4 lampıçıqları barəsində. Dostum, videolarıma girib baxsanız, bu həftə ərzində paylaşdığım videoların içində H4 Prius'un lampıçıqları haqqında bir video çəkmişəm. Hansı lampıçıqlar alınmalıdır, onu deyim. Sonra inşallah mən MyAuto servisdən Osram lampıçıqası alacağım. Çoxları yazır ki, qaqış, o Osram lampıçıqasının orijinal olub olmadığını haradan müəyyən eləmək lazımdır və MyAuto servisə gedib necə onu əldə eləmək lazımdır. Mən o barədə çəkiliş eləyəcəm. Kanala abunə olun ki, xəbərdar olasınız. Sonra sual verirlər ki, biz gedirik, sırqaları dəyişirik. Biz sırqaları dəyişirik, rulavoyu da dəyişmək istəyirik həmin vaxtı. Dostlar, bax, onu deyim, rulavoyu dəyişəndə və ya rulavoyu yığılanda travers aşağı düşür, yəni maşından çıxır. Sonra onu taxandan sonra hökmən şəkildə maşınınızı hökmən şəkildə razval elətdirin. Yəni, çoxları elətdirmir, amma razval olunmalıdır.
Sonra sual verirlər ki, avtomobili hansı yağdan tökürsən? Ustavızla birinci məsləhətləşin, amma hər belə dedi, yağ yemirsə 300 minə qədər, 280 min, 300 min mildən danışıram. Ona qədər 5-30 tökün, 5-30. Sonra sual verirlər ki, niyə görə bu maşınlara ekonom maşınlar deyirlər? Bu maşınlar, dostlar, indi başa çıxmayan damlar var. Prius haqqında bir incələmə çəkəcəm inşallah tez bir zamanda. Ekonom maşını niyə deyirlər? Çünki maşın yavaş xodda gedəndə maşın benzin motordan sönür, batareyka ilə gedir. Sonra batareyka ilə gedir, sonra siftaforda dayananda sönür. Onu da deyim ki, soyuq havalarda, çoxları deyirlər belə, soyuq havalarda bu maşınların tez-tez xodlanmağı standart bir şeydir. Çünki motor soyuyur, motor soyumağa qoymasın deyə tez-tez motor xodlanır ki, isinsin. Yəni, çoxları deyir ki, məndə maşında isə problem yaram, tez-tez xodlanır eləyib. Soyuq havalarda tez-tez xodlanmağı standart bir şeydir. Bugünlük bu qədər dostlar. Kanala abunə olun, videomu bəyənin, dəstək olun. Hər bir dəstəyə ehtiyacım var. Çox sağ olun, salamat qalın.